Sponsor Hell Energy. Sponsor Honor Smartphone. Vestel. Resmi partner Emba Home. Kreatif partner Idea Factory. Partner Ida Parfümeri. Sovyet hükümeti dağılanda ben o bombanı öyle bir yerde yerleştirdim ki lazım gelende istifade edeyim. Benden başka ise bombanın yerini bilen yoktur. Medyanın hakirleri bizimle makbazamıza daxil olup bütün emektaşlarımızın siyasını elde edilir. Bombanın yerini öğrenmek için bizim idarenin üzvü olmayan yeni emektaşlar tapmasın. Sen kimsin az? Sakin ol. Şeyman az! Sen dostan razıdırlar mənə kömək eləmək. Bu Petya! Haranın Petyasıdır ki? Gəlir bomba buyur. Hazır olun. Əməliyyata başlayırım. Gəlirəm. Mən səhər ərinəm ha. Özüm bilərəm nə vaxt başlayaram, nə vaxt qutararam. Mən deyəndə ateş açarsan. Vur, de vurum. Gülən gecə bilmişəm ki, mənim arvadım ağa gül. Sənin arvadın lişnimə çox ləzzət elədi ha. Plana əsasən, içinizdən bir nəfər kadın paltarı giyinməlidir. Mən giymişəm ala. Bizdə aləm deyib bir-birinə geyir. Qız qıza qarışıb oğana oğana. Onun kuşu sana konu. Dünen oğlanı var, rədd olsun, çıksın, geçsin, buyur. Biz kişiyik, biz mərdik, biz ölümün, bak böyle gözünün içine bak. Bak, doyun oğlan varsa gelsin daha. Yavay. Gelmişsin. Can bibi, can! Ah, mübariz haralardasın ha, itmişsən, batmış. Vallah baxdı oğlum, ürəyim eləsdir ha, mübü. Görüşək də, görüşək, qurubu olun. Ha, balıqdayam ha, heç nə. Həmişə kimdə istirahat. Ha, oba, nə vaxt gedirsiniz? Gələn şənbə. İnan, vaxt eləsəm gedərik. Niva? Ah, mübariz qurbandı, Niva nədir? Bütün mənim maşınlarım qurbandı sənə. Ha, inandırım səni. O da gəlmişəm bağa, bu 2 il gedimirəm axı. Ha, ha, o bax. Ha, açıram qarajı görəm bir dənə Niva yanıb. Yadımdan çıxıb almışam, atmışam qaraja. Toz basır. Sən pikapı verin. Bax da, bax. Nə ilə vurursunuz quşları? Ha. Yo, mən Winchester'la. Ha, Winchester yaxşıdır da, ləzzət edir. Quşlar cırıq-cırıq olur. Bir dənə vurursan, ha. Mən yenirəm yeməyi. Ay, istirahat, istirahat. Oldu. Oldu, oldu qardaş. Zəhləşirik, oldu, oldu. Mən. Az de, ona bax. Ne oldu? Az kulağım deşildi bu tırıltıdan. Ne oldu? Gör. De. Geldin. Az gör necə istirahat edib, ha? Gəlib oturuq, əylənir, balıq tuturuz üçün.
Sənin gözün çıxsın, Şam, amma gözün çıxsın. Sən həyətdə lapatkanı götürüb yer qazmırsan ki, 10 dənə soxuldan çıxartmırsan ki, mən də gələm oturam burada, gəlsək, qarmağımı atıb suya balıq tutam. Başa düşmədim, nəri? Mən sənə üçün soxuldan yığanam. Nə olar ki? Nə olar ha, soxuldan yığanda? Hə? Sürük aç burada, nə olar yığanda? Gəl özün yığ da. Kim yığsın, az? Sənin gözündən gəlsin, sənin üçün balıqlar tutub gətirirəm ha, hə? Az belə-belə balıq gətirirəm, qağayı kimi diri-diri udursan, ne balıqlar? Allah, necə üzümə durur, sən balıq tutarsan, mən ağzımın yaşlı tutarsan. O dəfə balıq tutmağa getmişdin, ha, yadındadır. Üç gündən sonra fəvqaladənin vertolyotu ilə qayıtdın dənizdən. Bəssaz, bəssaz. Gözündən gəlsin sənin üçün gətirdiyim o ilan balıqlar. Sən mənə haçan ilan balığı gətirmişsən, hə? O dəsə evə güya ilan balığı gətirmişdin, kül təpəvə. Mən də təmizləyirəm ki, qızardan, başım çıxmır axı, mən yetimin. Bir də görürəm, nənəm deyir, abala, bu ilan balığı döyülür, görmürsən, dilini çadır salır, çadır salır. Az bu su ilanıdır, alayıq. Balıq tutsan, bax, helə olar. O deyir, ha, bax, Qədir müəllim, birini də tutar. Tutar da, tutar. Tutar, tutar da, tutdu, gördü, az, eybi yoxdur, eybi yoxdur. Qoy bir dənə həyəsini alım oğlumuna, vay vay, onu keçirdəcəm qarmağıma. Ondan sonra ondan bilsən nə balıqlar alıb yiyəcəm. Bu, az balıq, bu balıq var ya, bu qiyməti dədəyin qiymətinədir, nə dadayım? Asatini. Asatini, uff. Nə yiyəcəm onu? O təkcə mənim dədəmin qiymətinə döyülür, ikimizin dədəsinin qiymətinədir. Yaxşı, yaxşı, dük, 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 gedək, dük, gedək, görüşək məllimlə, yaxşı, dök, gedək. Gedin! Yaxşı, nə səsin batacaq, sür yanına. Gedin yanına, gedin, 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 gedin. Az yan, az yan, az yan, az yan, az yan. Ha, bu nəsəsdə, bu maskı etsəsən də, ha? Ha, bu balıqlar qaçdan səsdən, ha, bu nədə? Bura maskı bıraxırlar, ha? Dırıl-dırıl deyir. Zəhərmər qədir mənim, zəhərmər! Ha, bura da gəlib çıxan, ha, bula, bula. Ha, bu nə? Ha, balıqlar qaçdı, balıqlar qaçdı səsdən, ha. Azlar qədir, dərd qədir. Ha, mənim günüm güzaranı yoxdur, ha, bula. Xara gedim, ha, mən. Ha, bu nədə, bu ölkədən çıxım. Ha, bu sırtıq adamlar, ha, bu ərarbat, ha. Ha, belə ali olar, ha. Nədir, məllim? Ha, nədir, ha, nədir, ha, Nərbala? Gəllə, deyin, Nərbala məllim gəlin. Nərbala məllim gəldi. Qədir müəllim! Aa, nədir, nədir? Qədir! Nərbala müəllim gəldi. Gözlərin aydın. Qudamdır, qudam. Siz niyə mənə imkan vermişsiniz, mən dincəlimə? Mən bəssindim, mən ölkədən çıxım gedim. Salam, Qədir müəllim. Necəsiz, yorulmayasınız. Sən haradan bildin mən burada, məsələn, iyi bilirsən, ha? Qədir müəllim, biz qohumuq. Sən bilirsən ki, mənim iyi bilmə qabiliyyətim yüksəkdir, Qədir müəllim. Yüksəkdir? Bəli, mən bilirəm ki, siz hər bazar günü bura gəlirsiniz balıq tutmaq, ona görə gəldim. Doğrudan, Nərbala, mən bunu indənə kimi nəyə bilməmişəm, əgər sənin iyi bilmə qabiliyyətin yaxşıdırsa, mənim bir dostum var, gömrükdə işləyir. Onun bir dənə iti var idi, avtarka. Başım burada öldürdü iti. Həndə ona işçi lazımdır. Gəl, səni düzəldim gömrüyə. Bu yolda deyən, bu gedib gələn kamazlara iğnə də, oradan markot keçirdilər. İğnə tut da. Düzəldim. Yox, deyəm, hə, evdə bitkimə ləyağımı yersən, get üstə dənə gökümü iş verirsən, yalt qazıyırsan. Bəs da gözün çıxsın, az. Qədir müəllim, sənə qurban olum. Mən bu yaşdan sonra deyirsən, gedim ağzıma xalta keçirdim, it kimi hürüm orada. Hə, nə olsun? Normal iş düzəldə, mənçisi varsa da orada. Mənə bax, mərdim mazarı axtarmaqdan da öyrək, onu bilirsən də. De görüm, niyə gəlmişsən bura? Məqsədin nədir yenə? Sən mərdim mazar deyirin. Az mənim mərdim, sözün kökündə nə var? Mərd. Mərdim məzar, demir ki, na mərdim məzar. Az bəsdir də, bəsdir məni nervləti, bəsdir də. Sənin ayağını mən... Qədir mənim, sənə qurban olum. Elə sual verirsən ki, mən həmişə nəyə gəlirəm? Gəlmişəm, gənə sözdən hər cavabın alam. Dedim də, oğlum xoşbaxt olsun da, xanç edirəm sizdən. İnan Qədir müəllim, neçə gündə uşaq, elə ağlayın, elə gildir-gildir gözündən yaş gəlim Qədir müəllim. Axırı dünən gedib top almışam, məhlədə top oynayıb başı qarışır uşaq. Nələ, bəd ayağına mən nə deyim, bir dənə də balıq qalmadı, bir dənə də balıq qalmadı. Bu sən söyürüm. Qədir müəllim, mənim ayağımı söyürsünüz, yoxsa? Yox, quşu söyürəm, bayaq bir balıq tutdum, sevindim. Gördüm də, gördüm də quş gəldi, balığı qopartdı, qaçdı, getdi, onu söyürəm, onu söyürəm. Gördün ha, deyil, quş gəldi, ölürsən məni quşla müqayisə eləmək üçün. Ölürsən, sən içən quş gəldi. Mən görürəm ki, sən məndən əl çəkməyəcəksin. Yəni? Bu it
sümükdən əl çəkmir ha. Sən dələsən kopya. Gedin iş yüzdən gücün dalımıza. Gördün ha, deyil it sümükdən ən çək. İt nədir? İt vəfalı heyvandır. Gördün mənə vəfalı heyvanla müqayisə elədiniz. Nədiniz? Gör nə deyirəm. Bəli, gəlin əlim. Gəl bir dənə belə bir şərt kəsək. Buyurun, buyurun. Gəlim sən de. Buyurun. Bax, mən balıq tutamam, düzmürəm. Gəl. Mən əgər 5 kiloluq sazan balığı tutsam. Aha. Mərzəşirik də, mərzəşirik. Bəli. Sazan balığını tutsam, qızı verirəm sənə. 5 kiloluq balıq tutdum. Hə, get o elə. Bəh, bəh, tıl sən. Davay. Nə? Baxaq. Mən razı, öpürüm, gəlim mən. Öpürüm. Öpmə, öpmə lazım. Krem vurmuşam özümə. Hə, yax, onu da gözləyirəm sizi. Hə, gəl, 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 billəm, gəl, gəl. Tutsam qızı verirəm sənə. Bəli. Gəl ana, gəl ana, gəl ana oldu ya, toy olacaq. Ah, alayış. Nədən? Gördü 5 kiloluq sazan balığı nəzir. Bu bizə qız vermək istəmir, dana vermək istəmir, sağ demişəm mən. Vay, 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 necə ağzını açın, bəd ağzı. Az o vaxtı mən gedib o Tamaran qızını yanmadım ki, gəldim sən aldımaz. Bütün günü bəsdir, bəsdir, bəsdir. Yox, ağzına çıxacaqdım, Tamaran qızını alacaqdım. Az o bicdir, mən ondan da bicəm. Gedək bazara, bir dənə 5 kiloluq sazan balığı alım, girim suyun içinə, üzə-üzə, gəlim keçirdim onu qırıb qarmağına, çıxım gedim də. Hə, gəl az, gəl, gəl, gəl. Hə, onsuz da hava soyuqdur. Burada bir dənə balıq olmayacaq. Qoy balığı götürsün açsına suya. Balığı götürüb qatacağam evə. Bizə evdə söz vermişəm ki, bu gün balıqsız gəlməyəcəm. Gedin, gedin. Hə, mənə də qədir deyərlər, hə. Ha, hara qaçırsan, ha? Lapuvu çək məndən, çək lapuvu məndən. Şərəkçüdəvi yığıb bana qaçırsan. Avropa məhkəməsində məndən şikayət eləməyə. Ha, vay, bilmirəm, vay, güya. Vay, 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 vay. Qaqdi bənə stırdına, xırda buynuz. Parasiyonluq, qaqdi bənə stırdına. Nəmə gələk şeylə? Ha, sən də sənin buratun, mujik Teymuraz. Surqut Teymuraz gedib Avropa məhkəməsində rabota verə. Sən elə bax, sən elə bax. Vay, vay, vay. Do svidaniya, idi suda, ete ya Teymura. Sen beni karıp karıştırma. Gedirəm Surquta. Oradan gedəcəm Vladivostok. Canım sənə düşsün Xantimantisk, Sibir, Yakutski, Tula. Hamısına çıxıb gedib gəzəcəm özüm. Tula özünsən. Tula özünsən, bildin? Sənə demirəm, Tula deyirəm, Tula şəhərinə gedəcəm. Get də, biz nə oldu deyirdim, mən bu iki yerə bölməsəm bu evi, heç papanın oğlu döyürəm. Nə oldu, nə yaxşı qaçırsan? Ay, Aguret, ay, Aguret. Səncə mən dünya malına görə gəlmişdim vətənə. Əlbəttə. Ha, net, net. Tı minya, heç kimdən səhv salma, Kaşqaş. Bilirəm mən. Ha, Yojik. Mən Surquttan gələndə bilirsən papa üçün nələr almışdım? Nə almışdın? Papa üçün çubraşka konfet almışdım. Papa üçün alyonka var üstündə qız şəkili ondan almışdım. Papa üçün trikiloluq balonlarda şokolad yağı almışdım. İri salmışdım rasiski yapışır damağa aylarla qopur. Görmədim. Sonra papa üçün canım sənə üçün anqılbes almışdım. Anqılbes nədir la? Qara kişi yoxdur balonun üstündə qara kişi ondan almışdım. Ha o qara kişi yarab bildim də heç mən görmədim. Nə oldu? Tubbala tubbala gəldin. Heç şey gətirmədin əli boş. Ya tul pırıqa ya pırıqa. Verərdin dolardan birində. Ya pırıqa. Kamı qavar iş pırıqa la. Eləmə. Eləmə yenə keçdi şeylər. Eləmə məni nervləndirmə. Papa ölmüşdü də. Nəyə gətirib? Ölüyə verəydim şokoladları. Yasa verərdik də şifrəyə düzərdik də. Bu yabır olduq. Bütün yası biz əncir mürəbbəsi suyla yola verdik. Cəmaat bizə gülmür. Vay, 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 xırda boynuz, xırda boynuz. Ay, parasyonuq. Deyərdin də, deyərdin, papa Umerə aid, mən də gətirəydim də. Demədim, anna xələfə bulam. Nə dedin? Demədim ki, gəl papa ilə sağollaş, ölüm. Sən dedin ki, gəl papa ilə praşat elə. Praşat. Mən də o vaxtı gedəndə papa ilə işim çıxdı, təcili getdim deyə. Papa ilə görüşə bilmədim. Mən elə bildim, o görüşmə gedirsən ki, gəl papa ilə görüş, təzədən get. Ya papanı bilirsən, necə çox istəmişəm. Ya papanı şeytadan istəmişəm. Mən istəməmişəm. Mən Surquta gedənlər, bu plaşı mən 17 ildir əynimdən çıxarmıram. Niyə çıxarmırsan? Papanın... Ya.
papanın zapıxını alıram. Zapıxı. Gördüm də, qışın oğlan sağında. Papadan əlindən aldım plaşı, giyindin, getdin. Kişi yazıq Vaspalenindən öldü ye. Bütün sarıçıqa ilə fırıram qışı. Böyrəkdən getdi. Papa ondan ölmədi. Nədən öldü? Pijama geyinmirdi deyə o Vaspalen oldu. Vaspalen oldu. Da. Ondan öldü. Nə neçim o da? Kaşqa. Yazıq. Mənim, sənin domunda gözüm yoxdur. Mənim ya mujiki, ya normalni çelavek, kakoy Teymuraz, surgut Teymuraz, bu evdə, eşikdə, papanın o velosipedi də sənə qalsın. Səndən papar iyi gəldi. Şey, rəhmətliyindən də belə qaz iyi gələr. Ev mənə qalır da. Götür. Özümə gitsin. Get. Bu neçin bu? Surgut icdi mi ya? Çerez pitna çıxı minik ya budu tam. Fazil, şeylə, bu nə qədər ki avtovağzalda başı qarışıb, sür bizim məhliyə, bizim evə. Girim evdən bir dənə tez bazar kupçanı götürürüm, çıxaq gedək. Xərək o, davay, sür. Sağ ol. Surgutun yolu da öyrək, hala, bahara gedir, hala. Ay, da evə gedir, ey Teymuraz, ey kupçan dalıcanı. Sən necə adamsan, hala? Qoymayacağım səni, ya, qoymayacağım. Qoymayacağım, evi bölə bilməyəcəksən. Sən o ev qismət olur. Arzuman. Görürsən bu energetik içkilərdən nələr danışırlar? Danışırlar da. Onlar danışdığı sözlərə fikir vermə. Onlar keyfiyyətsiz energetik içkilərdən danışırlar, hə? Sən heç. Dinə niyə? Niyə? Heç. Avropada sezon olur. Hə? Macaristandan birbaşa gəlir Azərbaycana. Nə yaxşı. Bir dənə iç bax dadına. Mən baxım. Heç içirəm. Diyan baxım. Bəh-bəh. Bunun həm dadı yaxşıdır, həm də adama enerji verir. Hə, sən bunu bir yerə qeyd elə, dəftərinizdəki yadından çıxmasın, həmişə ondan iç. Dəftərə qələmə kitabı ehtiyac yoxdur. Elə bircə dəfə onu görüm, getdi ömrümün axırına can. Hə, həmişə heç. Bundan sonra heç içəcəm. Fikir verməsən, onlar deyirlər. Necə yalan danışır, onun ama yalan danışır. Baş sponsor Hell Energy. Ameliyatından qalmadım. Ürək əməliyyatı 61 manata axşam bazarıdır, gəl görüm. Qaryaçı əməliyyat
əməliyyat qaryacı. Ha, qılın eyni sən. Hə, şirin nə təhlil. Nə var nə yox? Elə də, pis deyil. Neynəmsən bugün, bir şey mi şey olur? Şirin, piyaqları bir dənə ürək əməliyyatı elədim. Sonra piyaq deyəm, qızın burnunu kəsdim. Canım çəksin, məydə küçüldüm, sən belə pis deyil. Ana burada? Hə, burada, parkda gəşək. Şirin, yorulmuşam. Bir dəyə taksi çağır, mən gedim öyə də. Taksi? Hə, xayş edin, yorulmuşam. Buyur. Və falan, maba. Özü tutmuşsan Şirin. Geçen telefon yad işlətsən ha. Birden sponsor taparsan haberimiz olmaz ha. Ulan uzun danışma böyle, sponsor nedir lan? Ben nedir? Honor telefonu almak ana bak. Buyur. Biz deyim, benim telefonum Honor Online'dir. He. Bunu da özüm aldım da, başka şey ya, öz pulunu alamışım. Oh, lan. Şirin, benim telefonum püskündə gəlbə var, yazıq laf zibili çıxıb. Ne gəlmə etim Honor, intensiv gəlb ucuz qiymətə tapma olar. Ara ne şey olmur ala, Honor telefonları 200 manatdan başlayır. Buyur. Ha, özüm ona bak, dizayna bak, bəh. Şəkil çəkməyi, zarətkə saxlamağı, nə bilim ara, həyç prosesora güclüdür bunda. Qırğı ne, bundan var mı ya? Şirin, bundan olar bir şey. Gidem gəlməyətim, Honor götürəm. Oğlum yalan var, imi ürünlər. Gəl, gəl, gəl. Bəh. Şirin, baxın bu, baxın bu. Bəh. Rəylər də var, acür bəcür, ha. Sponsor Honor Smartphone. Amma, testdə bax, gör nə gözəl məhsulları var. Deyirəm ki, ay oldu. Bu optimalda hər şey var da, hər şey. Bəs nə bilmişsin? Bəs sən xəbərin var, amma sənə zəng edəməyib sənə dedi. Bir də optimalda Vestel'in məhsullarına kampaniya var. İlkin ödənişsiz, faizsiz, 18 ay kredit də verilir. Yaxşı, Ulduz. Bəs mənim niyə bunlardan xəbərim yoxdur? Xəbərin olmaz da, bütün gün araq içirsən, gəlirsən evə, ağzın sulanır, qaçırsan pivnuşkaya, oradan da meydubu gətirlər evə. Pivnuşkaya lağ eləmə, ağzın əylər. Sənə düz deyirəm də, dünyada xəbərin var ki sənin, olur, olur. Hamı, nələr? Gör necə gözəl soyuducudur, bəlkə bunu alaq. Bəh, bu soyuducunun içində araq bilirsən nə qalar, səb-səhərin buz kimi. Başıva, bir demirəm onun içində ət qoyum, toyuq qoyum, yağ qoyum, elə araq fikirlər. Az, araq olandan sonra ət də olacaq, toyuq da olacaq, yağ da olacaq, Olacaq azlar. Özümə, Vestel'də kampaniya var. Birinci məhsulu nağdalana, ikinci məhsul 50% indirimlə verilir. Ulduz, bak bu məhsulu, bu kampaniyanı qeyd eləmək lazımdır. Mən gedim o dostlarımla qeyd edim, sən də alış-veriş elə. Yaxşı, narahat olma, hamısını al. Qaldınlıqda 5-ini al. Mənə yerə soxum, bayağıdan qaşınır bir içmək üçün. Yaxşı ki, bu Vestel'in kampaniyası var, ağızda söz düşdü. Yerə soxum sən. Bacı, bir dəqiqə zəhmət olmasın yola. Sponsor Vestel. Sabahınız xeyir olsun. Mən Hamleti hamı tanıyıram. Əl olam ki, səhərdən oturasan gələk, ta ki sabahsı səhərə kimi. Bir də verin bu pivəni içən mənim dostum hölələrin sağlığına. Hölələr, sağ ol. Bir dənə bu vuraq, tən, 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 bir sən necə getdi bu cıldan? Özün bilsən ki, o yay aylarında yiyib içmədən qabaq nə pivə? 2 dənə bakal vurun, titan titan. Razminkadır da, düzdür, razminkadır da. Bu arağın razminkası pivə olub dədə babada. Şamayka ilə pivə. Nə cıldan, mən səni çox öpüm, səni öpüm. Heç kim heç yerə durmur. Mən maaş almışam, mən bizim nəsildə sən bilirsən ki, Rozi, abu inir ha, uyy dədə, uff, ha olsun, bir yana getdi, bir yana bundan getdi, bir yana ondan getdi, tan tan, ya tan tan, bizim xətrimizi istəməyəm, tan tan.
Özüz bürüzüz. Bura normaldir her şey. Bir yandan burada deyim, gedim tez işe deyim, gəlim. Özüz bürüzüz ya, Hamlet. Hansı Hamlet? Hansı Hamlet? Əlosatın oğlu Hamlet. Biz nesillikle yiyip içelim, vuramız. Biz de normaldir. Her şey. Bizim nesilde mış yoktu, kırılsa yoktu. Pul öyle şeydi ki, burad. Hacdiye sen ki gelsin. Düzdür mü lan? Düzdür mü lan Zuldan? Filan. Bugün bir tane vurak. Tez mi de işe deyim gelip sonra arakla Getti. Uf ya. Ay öyle bir kim? Körpü aşağı peyvend iğnesi vurdular. Uf ben gel lan. Yaxşı. Normal ne oturayım dinlemiyorum. Hiç kim titan eləməsin. Gel lan. Titan. Ben bunu götürüm yolda yalnız akış göre. Uf. Gidi. Sen az. Ben burada neyim edem? Hadi Uluz, ben burada iş başındayım. Çık bayrağı. İş başında, böyle iş başı olar. Bu ne içmeydi? Cübba cübla içir seni. Öyle bir anası neysan da çay içir. Az. Ayıp sensin. Zamanat eşidir az. İnsanlar böyle bize kulak asır az. Ben burada keyfimden içmem Uluz. Ben burada iş başındayım. İş başında. Bu boyda pive zabonunda ben degustatıram. Degustatır? Degustatır. Az. Ben karar veririm ki, bir dakika yanın. O pivan içmek olar, bu pivan olmaz. O geçeydi, bu geçeydi. Ben karar veremem. Sen işin degustatırdı ha? Sen her gün burada içki içeceksin. Ben de haldeydi o bekçi. Her gün içeydim. Yok, sen zansı, Ulduzun zansı yok. Seri 8'den akşam saat 6'ya çıkıyor. Ay kişi, ay Hamlet, bəşsi də. Sənin diğerlerin zırı zırıq olacaq, bəşsi də. Niye mən öldürürsən? Niye özümə yazığın gəlir? Bəşsi də. Çıxacaqsınız, yiyib içən kişilerin axırına süt çıxacaqsınız, dırdır eləyə. Titan eləyin, bir yaxşı söz deyin. Mən keyfimdən içmirəm, Ulduz, mən ailə saxlayıram, ailə. Az bir sən nə qədər çətindir ailə saxlama. Ailə. Hə? Az elə mən istəyirəm, gedəm müdiriyyətlə danışam ki, mən ikinci siməni də işə götürsünlər, səhərə kimi qalmışam. İkinci siməyi? Çox sağ ol, Hamlet, çox sağ ol. Sənin evdə arvadın var, başa düşmürsən? Yaxşı. İşleyende vay, işlemeyende vay. Ve ben ne tereyim? Ama hiç olmasın bu abette içme. İçme de biz fasile ver de ciğerlerime de. Görme ne dedi? Gör bir yan, bir yan burnun arasında. Elim öpme, incimişem seninle. Burnun. Öpme. O kavakları, ehkablar var ya böyle davanlı. Dola beni, dola beni. O davanlı ehkab yok değil burnun. Dola beni. Ulan, Ulduz. Ulan. Ne de içmeyeyim ben ha? Serden ayak üstüyem. Akşama kimi yorgun gelirim. Hiç olmasa abette otururum. Bir yan balaca bir yan 50. Uf, balaca bakalda bir yana. Xırda vurun boğazımı yaşdım. Heç məni fikirləşmirsən, yazıq canım. Hər gün səhərdir bunu işə yola salıram. Sonra tək otururam divanda. WhatsApp-da kimizin şəklini birləşdirirəm, klip yığıram. Klipin də altında yazıram ki, bizimkisi bir aşk hikayəsi. Bu da belə. Ulduz, bizimki bir aşk hikayəsi. Az ondan sonra bir mahnı qoy. Karesim az kalır. Ağda fit olacaksın. Az mənim. Burada, zavodda. Zavoda ki girir sana, mənim orada şərəf löhfəsində bir dənə şəkilimi vurublar. Asfaltın üstündə uzanmışam, əlimdə araq. Şərəf löhfə, hə? Darıxma, bir iki həftə vuracaqlar o şəkilimi şərəf löhfəsinə. Sonra az qalıb. O şəkili qəbrim üstə vuracaqlar. Ay Hamlet. Ay can. Təzə növ pivəmiz gəlib.
Gedilər bir bunun da dadına baxasan. Baxınma, dadına baxaram. Bax, görək qardaş nə mənə şeydir. Uf. Qardaş, mən getdim. Öpürəm. O birisləri də gətir, ha. Mənim gözüm üstə. Gətir. Uf. Mənim gözüm üstə. Bu bir mənədir, bəsdir də. Az dadına baxıram. Dur, nə deyirəm, mən yemək gətirmişəm sənə bankada, soğuz. Hə. Abedə onunla yəlsən. Nə gətirmişsən? Soğuz. Soğuz? Az soğusa noxud vurmuşsan? Bilmirsən, mən bütün soğuza küftəyə noxud vurmuşam. Bəh, apar qoy mənim otağıma da. Ulduz soğuzun noxudu ilə. Bu bir paçok pivə nə gedər? Nə gedər? Al, dar ki. Nə gedər? Uf, uf. Bu harası var çünki? Uf, uf. Aa, buram tutan tutandıysa. Hanı qapı. Mən indi səninlə yol gəlmədim. Hardan bilim? Ovuzu minəmişəm qapanı. Ay, sən necə adamsan? Mən bilirəm də. Keçə gəlib qapını oğramısan, aparıb çatmışsan. Səndə var belə şeylər. Vay, vay, vay. Sənə necə ayıb olsun? Sənə necə ayıb olsun? Nə ayıb olsun? Mən sənə deyirəm ki, sən ölməni oğurlamamışam. Sən ölməni sənə vurmayı. Sən ölüm divara mismar vurmaq kimi bir şeydir. Ki balamın canına eləməmişəm. Ay, gözəl qardaş. Balamın canına mən eləməmişəm. Aykam ölsün əgər mən eləmişəm. Aykamın canından içirəm. Mənə bax, o saxladığın Ayka balamın canından içməyə. Öz balamın canından deyir, kimin oğlu bu? Dedim balamın, elə bildim balamın. Hə, oğlumun, ilkinin. Həri. İlkinimin canına and olsun ki, mən oğurramamışam. Arzuman, gözümün içinə bax. Bəlkə elə sən oğurramsan. Mən? Hə, gəlmişsən, gecə oğurramsın, aparıb satmışsan, qabaqdan gəlmişdik eləmə. Utanmırsan, mən oğurramışam. Mən belimə yaraşır, 8 yırtığım var mənim. 8 dənə yırtığım var? Vay, vay, vay. Ha, yekə oğlansan. Belində yırtıq var, kürəkində yırtıq var, nəm harında yırtıq. Qəşək burada sement var. Gəl onu qəşək sementləyək, şikaturla dolduraq, zamaskalyaq geçsin də. O yırtıqdan söhbət gedin, bir qrijadan söhbət gedin. Ha, sən kimsən nəyi fikirləş, Maria xanıma nə cavab verəcəyik? Necə nə cavab verir? Deyəcəm Maria xanım, gəldim. Gördüm ki, qapını oğurlayıblar. Oğurluq lazımdır mənə? Yox, o da inanacaq. İnanacaq, gözdə inanacaq. Day, biz indənə kimi Maria xanımın evindən nələr oğramamışıq? Unutasam, qapağına kimi oğramışıq? Bax, elə bir Maria xanım sənsən. İnanarsan, hə? Kimdir Maria xanım? Mən? Mənə deyirsən, utanmırsan sən. Mənə deyirsən, özünsən Maria xanım. Mənim elə fəhri beynim başım yoxdur, ha? Arzuman, bir dənə diş ataram boynumun burasından. Zasos kimi görsənər, evində söz-söhbət olar. Söz gəlişi deyəndə? Söz gəlişi demə mənə. Mərkəzində və sənə tünzanlar dedim, xətrimə dəydi, ha? Başqa söz demişim mənə. Məndə başqa söz, nə deyim? Öz adım var, Gülçəmi, rəhmətli babamın adını qoyublar, Niftullah. Ne pisti ki? Bilirəm, bilirəm. Arzu, niye siz sos suçuyuz? Siz niye defa el yiyirsiniz? Что? Что diyeceğim ben hamısın ben? Ну что случилось, скажи. Hadi, de buyur da. Maria Hanım, ben her şeyi boynuma alırım. Что? Deyirəm. Скажи. Yanımızda da bir defa haberlerdə dedilər ki, bayra çıxmayın. Tufan külək olacaq. Dedilər, demədilər. Da, da, yapılmıyor da. Sizin evində şifirləri dağılmışdı küləkdən. Da. Amma yox, küləkdən dağılmamışdı. O şifirləri biz aparıb satmışdıq. Niftullahın bacısının nişanı idi. Bax, ora xərcləmişdik. Hə, o busunu da deyəcəm. Bir dəfə də yadınızdadır. Biz sizin üzünüzə at kimi dayandığı dedik, bizə kraska almamısan. Kraska almışdı sizə bizə. Da, da, bulmuyor da. Onu da apardıq, satdıq. Niftullahın bacısının nişanını elədik. Birinci nişanını qaytarmışdılar, ikincini elədik. Pullar ora gedib qalmışdı. Eybi yoxdur. Sən indi sən Maria xanım mən də deyəcəm. O dedik, o mən də deyəcəm. Maria xanım bir dəfə yadınızdadır, gəldiniz dediniz. Lepqalar hanı? Lepqalar niyə yoxdur? Da. Bu mənə dedi ki, aparaq lepqaları sataq. Maria xanım soruşsa deyəri sındı. Bu apardı, satdı, götürdü, çəkdi. Üzr istəyirəm, dönə-dönə. Arvadının burnunu kəstirdi. O pula. Gəlirəm də, ora gəlirəm də. Deyəcəm hamısını, deyəcəyəm. Birinci ondan başlayardı. Deyəcəyəm, deyəcəm. Maria xanım. Da. Bax, bir dənə söz deyim. Düzdür, biz oğurluq eləmişik. Amma səhər gəldik, gördük ki, qapı yoxdur. Onu biz eləməmişik. Bax, and içirəm sənə. Suşi, Nisi, Arzu, mən zəng eləmişdim qapının xozeyninə. Eta oğurlanmayıb. Qapı bıraq idi. Xozeyninə dedim ki, gedin onu dəyişin, da. Allah, biz oğurlanmamışıq. Da, amma bax, vod, ulyepka, kraska, vod, onu siz
hara satmışsınız da? Xan onun pulu. Ya onun pulunu mənə verin. Ya da indi sizi gedib verəcəm polisə. Sö, mən getdim polisə. Mən polisə getdim. Maria xanım gözəldir. Qəşəngdir Maria xanım. Nə gözəldir, getdi de polisə. Sən elədin, de iki dəqiqə aləmi vurdun birbirinə, getdi polisə. Mən elədim. Tez eləm, gedək evə, evdəki qızılları sataq, gətirək Maria xanımın pulunu verək. Pulun da qızın, evdə qızın var bizdə. Arvadımın qızıllarını deyirəm. Yoxdur, mənim arvadımın qızılları yoxdur. Əki, arvadımın dişindəki qızılları deyirəm. Nə dərsən sən, mən arvadımın dişini satsam, mənim mırıqdış arvadım nəyində? Nəyində, onu da gedək yalvaraq. Bilmirəm, kim ne deyirsən, yalvaraq. Maria xanım. Çıxıb gedin, mən uca yoyayım, sən gələ də, sən gələ qayıt. Maria xanım. Mən sən location atdım axı. Nə atmışdın Qədir müəllim? Location? Mən bilmirəm, mən location nədir. Deyirəm Qədir müəllim, bax gör nə qəşəng. Bax gör nə iri mini marketdir bura, qəşəng deyir burayı. Ha, mini market nədir ha? Nədir? Bura Embahamdır. Embaham. Düzdür, demək olar ki, bura böyük bir ticarət mərkəzidir. Burada hər şey var. Nə bilim, məişət texnikaları, suvenirlər, havadanlıqlar, hər bir şey. Hə, Qədir müəllim. Bax bu texnikalara. İlkin ödənişsiz, 12 ay faizsiz kreditlə. Hə? Qədir müəllim, intensiv mən belə yerlərdə qala bilmirəm də. Nətərə qalamıram, hə? Nə görə? Bilsən niyə bu? Arvaddan olur, girir bazara 7-8 sıfır fır fırlanır, fır, heç nə bəyənmir, çıxır gedirəm. Hə? İndi mən də qalxım yuxarı, 7-8 sıfır fırlanım, görüm nə tapıram uşağımcı. Hə? Sən də burada gözlə, mən gəlirəm. Görüm nə tapıram burada mən toy qabağı. Ha, gedə, gedə, nəri bala, gedə, sən axşama kimi buradasan, hə? Yaxşı elədim, Embahamda ilişdirdim səni. Qal burada, buna bax, səviyyəsiz. Ha, gedim bir dənə özümə bir üz qırxandan zaddan baxım götürüm ha. Rəsmi partnyor Embahom. Вот это запах очень хороший. Можно посмотрю это? Vay, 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 sən necə adamsan ha? Ürəyim. Mənə demədin ki, bəkarçılıqdır, gələn papağın qəbrinin üstə ağlamağa, hə? Gəlib girmişsən iyi də parfuma. Axır da buyunuz, papanın qəbrinin üstünə gedirdim də. Nəsimin bazarının yanından keçəndə taksinin təkəri partladı. Düşdüm neynim, bekar qaldım gördüm, ah, iyi də parfum. İyi də parfumu görüm, orada girməmək günahdır. Gəldim, girdim İda parfuma, Moy Burat Minya Eskazavuşlu, buradan ətir alanda endirim kartı verirlər. Üstəlik, həmən endirim kartı ilə bir də gəlib ətir alanda yenə də endirim eləyirlər. Üstəlik, bəli, endirim kartı ilə alış-veriş eləyəndə ora bonus yığılır. Da bundan artıq nə eləməli İda parfum? Bonus yığılır. Və sən bilmirsən ki, İda parfumda da stafka var, hə? Sən gelirsən 050, 820, 55, 55, özləri gətirirlər də. Gedin, məndə də peçatsız, geri ağlayaq papağın qəbrinin üstündə. Gedər, İda xırdan buyurur, papa qaçmır ki. Gedir də. Üstəlik, İda parfumda 50 milli ətir alana 8 milli də hədiyyə verirlər. Doğru da. Ha, onda al da, al, bırax üstümüzə, gedib papağın yanına xoş olsun da, görsün ki, bizdən qəşən iyi gəlir. Yuxarı xoş olsun. Hansından istəyirsən? Hansından? Mən həmişə hamısından vurdum, o Hakari Bud, Hakari Bud. Də, də, xaraşo, xaraşo. Mənim qardaşım üçün 7 gözəl kolleksiyasından Mujuskoy Hakari Bud ətirini dağıt, pajasda. Üstəlik, kartdaydı pajasda. 8 milli hədiyyə vardı, onu da verir. Партнер Ида Парфюмери. Telefonumun nömrəsini də dəyişdim. Bundan sonra mənim xəstələr zəng eləyib narahat eləməsinlər. Lazım deyil mənə. Buyur. Bu adama nə qədər başa salarlar ki, ay qardaş, ay xəstə. Günah məndə deyil, günah səndədir. Mən sənə əməliyyat eləmişəm, sən sağalmamsan, mən nə qayırım? Kimdir burada günahkar? Sən? Keçin dövə bir məzəyi vurub.
Nə deyir ki, ay qılman uzman hoza buluş sifət. Sən məyə əməliyyat eləmsən, məni bu böyrək transı eləmsən. Yox, böyrək transı yox, hayır. Böyrək translasiya. Yox, translasiya da böyrək. Sən məyə böyrək transplan eləmsən, transparan. Məsələn, ondan eləmsən, mənim gədəm gündə 5 dəfə oyanıram, gecələr qaçıram o ilə. Deyirəm, qardaş, mən nə qayrım? Buyur, mən adi ustanov işkəm. Gəldim, qurdum, quraşdırdım, çıxdım, getdim. Elə bir ki, santexnikəm. Gəldim, o krantı dəyişdim, çıxdım, getdim. İndi krantdan gecə su axır. Mən nə qayrım? Qardaş, gec zəng vur su idarəsinə, gec zəng vur, nə bilim, başqa yerlərə. Yeri dərd olar. Ay, qardaş, mən nömrəmi indi taxdım ki, mənim nömrəmi hardan bilirlər bunlar? Bəh. Emrah bu vaxtında yaxşı oxuyub, bəh. Bəh. Ay, yazıq. Alo. Salam mələkim, qardaş, salam mələkim. Nətərdir. Sən başıma dönüm, ay qardaş. Mən nömrəmi indi bu dəqiqə taxdım. Sən mənim nömrəmi hardan bilsən? Hə, gəldim mənim yama, mən sənə əməliyyat elədim. Pulun yox idi, əvəzinə nömrə verdin. Bəli, eşidirəm, buyurun. Sən kirurjiyə əməliyyat eləmişəm, həkimlər deyirlər ki, bu hansı qoyun eləyib? Qardaş, bu bir həkimdir, yoxsa hamısı deyir? Yox, bir sən nöhün deyirəm, bu bir həkim deyirsə, yəqin mənim prinsipi var. Yox, bu hamı deyirsə, yəqin nəsə bilirlər. Qardaş! Mən indi Bakıda döyüləm, xaçmazlıyam, xaçmazda, bəli. Qapı-qapı düşüb meçsəsinə kimi iğnə vururam, bəli. Gələrəm Bakıya söhbət edəyərim. Gələrəm söhbət, oldu. Nə? Nə bilim, valla. Hə, yaxşı, oldu, sağ ol. Pay at ondan sənə, pay at ondan sənə. 5 maat xeyrim var, o da gələr, oradan alamam, burada verirəm. Hanımı qaraqdıları. Ara qılı, qılı bir dəqiqədir ya. Aratı yanda, görək mən sənə arxadan vurulan zərbə kimi vururum. Kinoda kimi, çağlayayım səni. Yandala. Ay şirin, nətərdir. Ara yaxşı. Hala deyən, öpmə hə. Hala, niyə yaxşı, mənim dalımca xaçmaza gəlmirsən? Nə edirsən, nə edirsən? Hala, mənim qulağıma söhbətlər çəçib, hala. Nə? Sən güyə məni sürücülük vəzifəsindən azad eləmirsən, məni işdən çıxadmırsan. Sən bir də mənə abistamat elə görürüm, mən bilim də sənə bu yanlıq edim, yoxsa o yanlıq edim. Ay, şirin, ay yazıq. Bir dəqiqə dincəl bir dəqiqə. Hala, hə? Birincisi, hiç mənim maşınım yoxdur. Mənim maşını keçən ay yandırdılar. Mən sən bir ay maaş gedim, dedim, ev yox, yazıqdır, yetimsədir. İkinci ay verdim, keçin evdə gəlin, mənə deyirsən ki, mənə avans ver. Mənim maşınım yoxdur, mən sənə növüm pul verməliyəm, hə? Hala, bir dəqiqə deyəm. Nədə o? Birincisi, mən özüm işdən çıxmışam, sən mənə işdən azad eləməmsən, başa düşdün? Allah feylə olsun, sən özün çıxmışsan, hə, nə var burada? Hala, ikincisi də ki, hə? Mən... Ara, deyə nəyəsə düzgün gəlmir, hala. Ara, sən mənə işdən çıxarmısan, hala. Xeyr ol, hə? Xeyr ol, sən mənə işdən çıxarmısan. Bəlkə mənim bir də əyri əski işimi görmüsən, nəmin, hala. Mən qiymimdə nəsə səhv tutmusan, qırıq tutmusan, açıq-saçıq giymişəm, hə? Nə eləmişəm, hala? Ayşirin, bir dəqiqə deyəm. Mən həkim adamam. Sən nə tibbi terminlərdən danış, nə bilim, savadlı danış. Bu nə deyək, bu qirexun var, nə bilim, zakon talqabat. Mən belə şeylə bilmirəm, Ayşirin. Ara, yaxşı, mən sənə o zakondan danışmıram. Bəli. Mən sənə əmək məcəlləsi qanunundan danışıram. Bəli, buyur. İşdən çıxarmısan məni, hə? Mən 3 aylıq kompensasiyamı istəyirəm. Ver mənim pulumu. Nə isə məndən? 3 aylıq kompensasiyamı. Kompensasiya? Ala, hadi. Problem yoxdur, Şirin. Mən sənə kompensasiya verirəm. Ha. Mən bu yaxınlardan qoyun fermasına işə götürmüşəm. Qoyun? Bəli. Dedilər ki, qoyunların qızdırması qalxıb, gəl qoyunları müalicə elə, qoyunlar sağalsın. Getdim qoyunlara iynə vurdum, gördüm yox, qızdırma düşmür. Nə qayrım, götdüm qoyunlara şam qoydum. Bəli, Şirin, gecə ilə 300 dənə qoyun hansı tələf oldu? Şirin, deməz amir, Şirin, qoyunların gəsi məni nə tər döydüsə, qoyun kimi məliyirdim. Vay. Şirin, mən elə məliyirdim ki, mən məliyəndə ana qoyunun gözləri yaşarırdı. Mən canı deyirəm, Şirin, lələn canı deyirəm. Bax, problem yoxdur. Nə işdən qoyulayırlar. Gəl gedək, mən onlardan kompensasiyamı alım, verim sənə. Sən bu qoyunlara başlala bilirsən bu söhbəti? Hələ qoyuna yox, yesin ağzından. Gəl, sən, gəl, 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 Rozi, bizim nəsillər bizə işin bu.
Az fikirləşdim, gəlmədim. Arvadımın dişindəki qızılları deyirəm. Sən dəlisən? Mən arvadımın dişini satsam mən nə edirəm mırıq diş arvadı? Gör nə fikirləşirlər. Mırıq diş arvadı ala. Getdik. Hava soyuqdur. Tez elə gedək evə, evdəki qızılları sataq gətirək Mari yaxınlı xanımın birinə. Tez elə gedək evə. Tez elə gedək evə. Ona tonu idi ala. Tempi öldü. 2, 3. Bunlar!